Xoş gördük hər birinizi. Sizə dop dolu, bütün avadanlıqları qalmaq şərti ilə təcili satışa çıxmış ikinci mərtəbədə Masazırda Qurtuluş 93 yaşayış kompleksində 6 mərtəbəli binanın ikinci mərtəbəsində bütün avadanlıqları qalmaq şərti ilə gözəl bir mənzil təqdimat eləyirəm. Mənzildə az bir müddət yaşayış olub. Əmlak sahibinin planları dəyişdiyinə görə mənzilin təcili şəkildə satır. Mənzilimiz Kupcalıdır. 70 min manata satışa çıxıb, dəyərli dostlar. Görürsüz, belə bir gözəl, səliqəli bir əla təmir olunmuş qonaq otağımız var. Hal-hazırda mənzildə yaşayış yoxdur. Mənzil dop dolu vəziyyətdə satılır. Heç bir əşyası götürülmür. Təqdimat elədim sizə gözəl bir qonaq otağından. Video daxilində bütün avadanlıqların hamısı qalır evin içərisində. Giriş qapıdır. Giriş qapıdan daxil olarkən qranit qarşılayır. İsti döşəmədir. Mətbəx alanımızı, belə bir şirin bir mətbəximiz var. Həqiqətən də ideal mənzildir. Çox gözəl də proyekti var. Kupcalıdır. Tam yaşayışlı bir binadadır, dəyərli dostlar. Görürsüz, giriş hissədən daxil olduq. Ümumi sanuzelimiz qarşıladı bizi. Belə bir xudmani bir ümumi sanuzelimiz var. Hazır al, köç, yaşa bir mənzildir. Bir qəpik xərc tələb etmədən. Yataq otağımızda. Dəyərli dostlar, satışda sizin də belə möhtəşəm mənzilləriniz varsa, bizə müraciət eləyin. Tez bir zamanda satılmasına sizə köməklik göstərək. Şifanerimizdir, termomuzdur, geniş ölçüsü olan taxtımızdır. Hal-hazırda binada tam yaşayış var. Kupçası da hazır vəziyyətdədir. 70 min manatdır. Real alıcıya qiymətinə endirim var. Gəlin sizlərə bir daha təqdim edeyim. Girişdən daxil oluruq. İçəri sanuzel, mətbəx alanımız qalır. Görürsüz, mətbəx də birləşikdir şaxtaya. Həqiqətən də möhtəşəmdir. Real alıcıya endirim nəzərdə tutulub. Bütün avadanlıqları ilə bir yerdə satılır. 70 min manata real alıcı ilə danışıq yeri var. Görürsüz, böyük masa qoyulub. Televizor, TV stand, divan, jurnalli. Hər şey hazır vəziyyətdədir də. Palu paltarı götür, gəl köç yaşa, dəyərli dostlar. Xərc tələb etmir. Şəhərə işləyən avtobus, məktəb, böyük ticarət mərkəzi, uşaq bağçaları hamısı tam binanın yanında yerləşir. Ünvan da çox gözəldir. Masazırda Qurtuluş 93 yaşayış kompleksinin giriş hissəsində olan binadadır. Dəyərli izləyicilər, vaxtınızı ayırıb izlədiyiniz üçün hər birinizə təşəkkür eləyirəm. Sağ olun.